Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Ukraynanın Kiyev şəhərinin Peçerski rayon məhkəməsinin binası yaxınlığında ölkənin keçmiş prezidenti Petro Poroshenko'nun tərəfdarları aksiya keçirib. Uninfo Astası istinadən xəbər verir ki, aksiya zamanı polis və aksiya iştirakçıları arasında qarşı durma yaranıb. Nəticədə bir polis və bir aksiya iştirakçısı yaralanıb. Polisin məlumatına görə aksiya iştirakçıları məhkəmə binasının yanında dəmir çəlləklərdə ocaq qalamaq istədikdə tərəflər arasında narazılıq yaranıb. Aksiyada saxlanılanların olub-olmaması barədə hələ məlumat yoxdur. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.